Meyxana gedir. Hələ eləyək ki, ödü bu gedib 3 dənə söz əzbərləmisən gəlmisən. Ay qardaş, mənə qışqırmaq lazım. Əzbərləyən sənsən, amma danışığı bilgin. Mən söz Ha qafiyə əzbərləmisən gəlmisən, mənim əlimdə Budur da tərləmisən daha, budur da. gəlmisən. Qafiyə əzbərləmisən gəlmisən, mənim Qardaşım, əlimdə qardaşım, tərləmisən qardaşım. gəlmisən. Ay qardaş, Məşəd babanın qafiyəsidir bu qafiyə. Bəli, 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 bəli. Demişik də, ya deyili bu qafiyə. Qafiyə əzbərləmisən, saxlayır da. tərləmisən, gəlmisən. Saxla, ya, saxla. Elnur Allah sənin canını sağ olsun. Harda Məşəd babanın harda qafiyəsidir bu? Harda deyir? Onda sən aç bir dənə qafiyə sənə deyə mehman. Yox. Hə. Yox onda sən aç, sözündən tutdum mən. Durum harda əzbərləyib gəlmişəm? Ya Allah. Mən heç vaxt əzbər meyxana deməmişəm qardaş. Qardaş, mən sən əzbərləmisən dedim. Mən sənə söz dedim. Sən tutursan qafiyə. Deyili mən sən tut, hadi yaxşı. Mən bunu Asifi sözündən, ağanın sözündən tutdum. Ha qafiyə əzbər tuta bilməzsən, istəməz istər tuta bilməzsən. Qafiyə əzbər tuta bilməzsən, istəməz istər tuta bilməzsən. Ha. Sözünü deyir meyxananın verdi. Niyanginlə mehman cavab verdi. Maşdağadadır əsl sözün zər. Maşdağadadır əsl sözün nərdi. Neynəsən də zər tuta bilməzsən. Neynəsən də zər. Başım çıxardaram gözlü, əllərə qalxma ginən düzlü. Ay ağa tərifləmə çox özlü. Mənlə bərabər tuta bilməzsən. Mənlə bərabər tuta bilməzsən.